heç kim mənal istismar sahəsinin işçisinin itkin düşdüyünün fərqinə varmayıb, onun ölümünün üstündən il yarım keçəndən sonra Bakıda skeleti tapılıb. Bu barədə Sputnik Azərbaycana Binəqədi rayon polis idarəsindən məlumat verilib. Məlum olub ki, fevralın 24-ü saat 11:15-də Binəqədi rayonu ərazisində Naxçıvanski küçəsindəki çox mənzilli evlərin birində orada yaşayan Ümmiyyət Şıxbaba qızı Abdulrəhimovanın skeleti tapılıb. Qadın yataqda ölüb. Kriminalistlər onun paltarlıq skeletini bu yataqda tapıblar. Məhkəmə tibbi ekspertizanın rəyinə görə qadın il yarım bundan əvvəl 66 yaşı olarkən dünyasını dəyişib. Abdulrəhimova tənha qadın olub və onu heç kəs axtarmayıb. Heç qonşular da qadının yoxa çıxdığının fərqinə varmayıblar. Abdulrəhimova süpürgəçi işləyib və qonşulardan heç kimlə ünsiyyəti olmayıb. Qəribədir ki, qadını heç işlədiyi mikistə də axtarmayıblar. Hazırda faktla bağlı araşdırma aparılır.